Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 44 günlük müharibədə ona görə uduzduk ki, ordu daxilində 5-ci kolon fəaliyyət göstərirdi. Oxu24.com xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Müharibədə minlərlə könüllü iştirak etdi. Sizə kim dedi ki, onların silahı çatışmırdı? Əgər Sarkisyan 2018-ci ildən sonra Ermənistanın heç bir hərbi texniki dəstək almadığını söyləməklə pulsuz verilən silahları nəzərdə tutursa, o zaman bu silahların nə olduğunu desin. Ermənistan 2018-2020-ci illərdə 10 il əvvəlkindən daha çox silah əldə edib. Yalnız müharibədən az öncə alınan Su-30 təyyarələri istifadəyə hazır deyildi. Digər silahlar isə istifadə olundu, Paşinyan bildirib.